Salam, dəyərli nəşrlərinin 29 mart tarixində keçirmiş olduğu sınaq imtahanından 5-ci siniflərin ingilis dili suallarına baxaq. Listening suallarının cavablarını birazdan şərh bölməsinə qeyd edəcəm. 56-dan baxaq. 56 D variantı olacaqdır. 57 D variantı. 58 C. 59 B. 60 important olar. 61 B. 62 A variantı. 63 D. 64 C. 65 from. 66 C variantı. 67 D. 68 A. 69 D. 70 B variantı. 71 A. 72 D. 73 A. 74 B. 75 A. Listening'i birazdan şərh bölməsinə qeyd eləyəcəm.